Ramiz Mehdi Rusiyanın buradakı siyasi bilirsiniz, 5-ci kolon rəhbəri Ramiz Mehdi'ydi. Ramiz Mehdi'yi müdafiə eləmək, onun ətrafından yığışmaq, bu demədi Rusiya kartı burada işə düşür. Burada bizim Azərbaycan dövlətçiliyimiz üçün çox təhlükəlidir. Dağlıq Qarabağı itirə bilərik bu qüvvələr əgər revanş götürüb müəyyən bir üstünlük əldə eləsələr. Bayaq dedim, Eldar Həsənov, Ramil Yusubov və Ramiz Mehdi ilə birlikdə dövlət çevrilişi hazırlaması ilə bağlı mətbuatda məlumat çıxmışdı. Bu iki adam, Ramiz Mehdi ilə Ramil Yusubov, Təhlükəsizlik Şurasının 3-4 üzvündən ikisidir. Bu çox ciddi bir məsələdir. Yəni, Azərbaycan dövlətinin 4-5 nəfərdən ibarət ən ali qurumunun ikisi dövlət çevrilişində iştirakçı iddiam edir və dövlət buna münasibət bildirməyib. Bu prezident səviyyəsində buna münasibət bildirməyib. Doğrudan mı Ramiz Mehdiyev ilə Ramil Yusubov, Eldar Həsənovun birləşib dövlət çevrilişi eləməsidir ya yox? Yəni bu məsələlər bizdə bəzən mən baxıram elə ciddi məsələlərə, elə qeyri-ciddi reaksiyalar verir ki, adam qalır məhəttəl.